Saçlarının uzanmağını isteyen hanımlar mutlak bu maskanı etsin. Bu maska sayesinde saçlarınız hem vitaminlerle gıdalanacaktır hem de ki uzanacaktır. Bir kaba yumurtanın sarısını əlavə edirik. Üzerine bir xörək qaşığı qatıq əlavə edirik. Və bir çay qaşığı qənəgərçək yağı əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq ki, küplər tam bir-birinə qarışsın, həll olsun. Bu yumurta maskası sayəsində saçlarınız xeyli uzanacaktır. Bir ay içərisində bu maskanı davamlı şəkildə tətbiq etsəniz, yəni ki, həftədə 2 dəfə yarım saat saxlamaqla bu maskanı saçınıza tətbiq etsəniz, saçınızın nə qədər uzandığının şahidi olacaqsınız. Və saçınız çox gürlaşacaq, təravətli olacaq.